Sürücü diqqətsizliyi və yollarda avtomobil qəzalarının qarşısını almaq məqsədi ilə dövlət yol polisi mütəmadi reydlər keçirir. Kimisi avtomobilini saxladığı üçün polisə etiraz edir, kimisi isə avtomobilinə həbs qoyulduğu üçün maşınını cərimə meydançasına aparmaq istəmir. Bu görüntülər yol polisinin Cəlilabad rayonunda keçirdiyi reyddəndir. Yol hərəkəti qaydalarının pozuntusuna görə cərimələrin ödənilməsi üçün qanunvericilikdə nəzərdə tutulmuş inzibati cərimə haqqında qanunun qüvvəyə mindiyi gündən 3 ay müddətində qanunla müəyyən edilmiş əsaslar olmadan cərimələri ödəməkdən yayınan sürücülərə qarşı reydlər davam etdirilir. Reydlər qarşıdakı günlərdə də davam etdiriləcək. 2 gün ərzində keçirilən reyd zamanı 150-dən artıq avtomaşın saxlanılmış. Onlardan 92 ədəd avtomaşının ödəməmiş cərimə borcu olduğu üçün duracağı yerləşdirilmiş. Həmin avtomobillərdən 133 ədəd ödəməmiş cərimələr ödətdirilərək 66 ədəd avtomaşın duracaqdan buraxılmışdır.